Bakıdan vasitəçilərə qırmızı işıq, Ermənistanda kənd davası, Gürcüstanda qanun qarşı durması həyəcan davam edir. Siyasi macəralarla dolu həftə geridə qalır. Biz isə irəlini təhlil edəcəyik. Nigar Sabirqızı ilə ITV Xəbər Yekun başlayır. Vaşinqton vasitəçiliyə geri dönmək istəyir, Bakı yox deyir. Azərbaycanla Ermənistan birbaşa görüşə hazırlaşır. Qazaxıstan danışıqları uğurlu olacaqmı? Qazaxıstanda müəyyən bir şans var ki, nəhayət ki, bu sülh sazişi haqqında biz müəyyən bir razılığa gəlmək. Getmişdi, geri gəldi. Fransanın Azərbaycandakı səfri Parisdən Bakıya hansı tapşırıqlarla döndü? Fransanın Azərbaycan siyasəti dəyişəcək? Fransa gizli yollarla, artıq üstörtülü diplomatiyayla Azərbaycana qarşı şübhəsiz ki, agresiyasını davam etdirəcəkdir. Ermənistanda delimitasiya isteriyası, 4 kəndin qaytarılmasına qəzəblənən ermənilər hökuməti istefaya səsləyirlər. Paşinyan təzyiqlərə tab gətirə biləcəkmi? Sərhəddəki də bu lokal etirazları yatırda biləcək və proses öz axarı ilə davam edəcək. Rusiya Qərb qarşıdurmasının yeni ünvanı Gürcüstanda xarici təsirin şəffaflığı haqqında qanun qəbul edildi, etirazlar şiddətləndi. Baş verənlərin Azərbaycana hansı təsirləri ola bilər? Düşünürəm ki, Gürcüstan hökuməti bu öhdəlikləri hər bir halda təmin etmək iqtidarındadır. Ərdoğandan İrəvana barış təklifi, fürsət pəncərəsi həmişə açıq olmayacaq. Ermənistan cəmiyyəti türklərlə münasibətləri normallaşdırmağa hazırdırmı? Demək ki, Paşinyanın arxasında bir kamuoyu desteği də var. Yəni, nə qədər var, onu şu anda biləmiyoruz. Erməni tibb bacısının tük ürpərdən hərəkəti, Kəlbəcərdə əsir götürülən Gülcəmal Quliyevanın oğlu necə iflic edildi? İşğal zamanı Xankəndidə doğulan sonuncu Azərbaycanlının acı tarihi. Dedi ki, qız uşaq olsa dəyməzdim, amma oğlan uşaq olduğuna görə gələcəyin əsgəridir. Gözəllik 10-du, 9-u dondu. Odunları daha ucuz əldə edə biləcəksiniz. Türkiyə ilə Azərbaycan arasında 2 qat vergi tutma ləğv olundu. Qiymətlər nə vaxt ucuzlaşacaq? Əsas məsələ bunun implementasiyası, yəni tətbiqi ilə bağlı süni əngəllərin aradan qaldırılmasıdır. Bəzi hallarda ləngişləyir, mexanizm ləngişləyir. Siyasətdə heç nə qəza ilə olmur, olubsa deməli planlaşdırılıb. Amerika Birləşmiş Ştatlarının 32-ci prezidenti Franklin Rooseveltin sözləridir. Bu gündə baş verənlər nə vaxtsa planlaşdırılanların həyata keçirilməsidir. Qərb Rusiya qarşıdurmasının qığılcımı Cənubi Qafqaza da sıçradı. Bölgənin 3 ölkəsindən ikisində vəziyyət gərgindir. Gürcülər Rusiyaya yaxınlaşan Kobaxitsəyə etiraz edir. Ermənilər 4 kəndi Azərbaycana qaytaran Paşinyana, Azərbaycanda isə sakitlikdir. Bakı Rusiyanın da Qərbin də damar çoxdan tutub. Azərbaycanın gündəmində təzyiq edənləri təslim etdirmək var. Blinkenin zəngi və Fransa səfirinin geri qayıtması. Birincidən başlayaq. Azərbaycanla Ermənistan arasında birbaşa razılaşmadan sonra gözlər vasitəçilərdə idi. Delimitasiyanın başlamasına kim nə reaksiya verəcəkdi? Rusiya bir tərəf mövqeyini seçdi. Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı məcburi alqışlamağı. Azərbaycan oyunu möhtəşəm oynamışdı, amma oyundan kənar vəziyyətdə qalmaq olmazdı. Birləşmiş Ştatların dövlət katibi Antony Blinken bir gündə İrəvana və Bakıya zəng etdi. Bu zəngi nəbz yoxlaması da adlandırmaq olardı. Vaşinqton hərəkətə keçmişdi. Blinken İlham Əliyevə telefon söhbətində hiyləgər davranırdı. Əvvəlcə delimitasiya ilə bağlı təbriklərini çatdırdı. Azərbaycanla əlaqələri gücləndirmək istədiklərini dedi. Zəngin əsl məqsədi isə başqa idi. Vaşinqton Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılmasına dəstək vermək istəyir. Prezident İlham Əliyevin Blinkenə cavabı yenə diplomatik ustalığı ilə seçilirdi. İki ölkənin delimitasiya komissiyası tərəfindən əldə olunmuş razılaşma, iki tərəfli əsasda aparılmış dialoq və qarşılıqlı anlaşma şəraitində keçirilmiş müzakirələrin nəticəsidir. Delimitasiya prosesinin ardınca iki ölkənin sərhəddində artıq demarkasiya işlərinin başlaması da müsbət bir addımdır. Sülh müqaviləsi üzrə danışıqların davam etdirilməsi üçün Qazaxıstan tərəfin təklifinə uyğun olaraq tezliklə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Almatıda görüşəcəklər. Yəni, Azərbaycan və Ermənistanın vasitəçilərə ehtiyacı qalmayıb. Dövlət başçısı bu fikrini Bakıda keçirilən mədəniyyətlərarası dialoq forumunda da dilə gətirdi. Blinkenin zəngində daha bir diqqət çəkən məqam var idi. Vaşinqton Bakı ilə ikitərəfli münasibətləri gücləndirmək istəyir. Necə? Azərbaycandakı səfirini Şuşaya getməyə icazə verməyərək.
Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı səfri Mark Libby özündən əvvəlkilərin ənənələrinə davam etdirir. Gəldiyindən bəri bir dəfə də Şuşaya səyahət etməyib. Halbuki yanvarın 18-də Azərbaycan prezidentinə etimadnaməsini təqdim edəndə demişdi ki, Azərbaycanı kəşf etməyi səbirsizliklə gözləyir. Kəşfi hələ Şuşaya çatmayıb. Turan agentliyinin niyə sualına belə cavab verir? Bunun heç bir siyasi səbəbi yoxdur. Hazır olanda gedəcəm. Hələlik hazır deyiləm. Maraqlıdır. Şuşaya getmək üçün səfir nəyə hazır olmalıdır? Vaşinqtonun həsini almağa, yoxsa bel çantası hazırlamağa? Bəlkə seçki ərəfəsində erməni diasporunun reaksiyasından ehtiyat edirlər. İş o yerə çatıb ki, Paşinyan da Azərbaycanın ərazi bütövlüyünü tanıdı, amma Birləşmiş Ştatlar səfirləri Şuşaya getməyə heç cür hazır ola bilmədi. Amerika Birləşmiş Ştatları səfirinin Şuşaya getməyinin bizim üçün önəmi yoxdur. Bu sadəcə biz tərəfdən simvolik məna daşıyır. Mark Libby bu yaxınlarda Ağdamda səfərdə olub, oradan şəkli də paylaşılıb. Şuşanın Ağdamdan fərqi nədir? Belə çıxır ki, Amerika Birləşmiş Ştatları rəsmiləri Azərbaycanın Şuşanı, Xankəndini azad etməsini hələ də həzm edə bilmir. Bizə artıq Birləşmiş Ştatlar kimi vasitəçilər yox, danışıq üçün məkan təklif edənlər maraqlıdır. Qazaxıstan yaxın günlərdə sülh danışıqlarına şahidlik edəcək. Almatı Azərbaycan-Ermənistan müzakirələrinə ev sahibliyi edən ikinci müsəlman şəhəri olacaq. İlki Bişkek idi. 1994-cü ilin bu günü tərəflər bu məkanda atəşkəs imzalamışdı. 30 il sonranın mayında isə iki ölkə sülh axtarışındadır. Barışın təməlinin atıldığı şəhər isə Almatı ola bilər. Qazaxıstanı Azərbaycan və Ermənistanla birləşdirən bir çox amillər var. Azərbaycanla Türk dövlətləri təşkilatında bir damın altındadır. Ermənistanla isə Avrasiya İqtisadi İttifaqında bir sırada dayanır. Almatı görüşünə tərəflər müsbət aurada gedir. İki ölkə sülhə yaxındır. Qalır buna əngəl olanların özünü əngəlləmək. Fransa dünyanın ən gözəl ölkələrindən biri. Ona aşiqlər ölkəsi də deyirlər. Amma tarixi sevgidən çox uzaqdır. Keçmişdə törətdiyi soyqırımlardan danışmayacağım. Bugün Fransada tolerantlıqdan, insan haqlarından tez-tez bəhs olunur. Amma dənizdə ondan artıq ərazini hələ də müstəmləkədə saxlayır. Azərbaycan qoşulmama hərəkatına sədrlikdən sonra xalqların müstəmləkə faciəsinə xüsusi diqqət çəkib. Bu sırada Əlcəzair, Tunis, Vyetnam və digərləri var. Bu faciələr keçmişdə qalıb, amma Fransa müstəmləkə siyasətini gələcəyə də aparır. Bu həftə Bakıda keçirilən 6-cı Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunda Fransanın qulağı cingildədir. Ona göz yumanların da Prezident İlham Əliyev konkret faktlarla Avropa qurumlarının ikiyüzlü siyasətini ortaya qoydu. Biz belə bir məsələyə imkan verə bilmərik ki, indi 21-ci əsrdə bəzi Avropa ölkələri digər xalqlara müstəmləkə kimi yanaşsın. Dünya məcburi assimilasiya aparan belə bir iyrənc neokolonializm təcrübəsinə göz yummamalıdır. Ondan çox fransız dənizaşırı ərazisində həyata keçirilən məcburi assimilasiya əsla qəbul edilməzdir və buna son qoyulmalıdır. Bu səbəbdən Avropa təsisatları bəzən çalışırlar Avropada olmayan ölkələrin daxili işlərinə müdaxilə etsinlər. Amma Avropa Parlamenti və AŞPA bununla bağlı səsini çıxarmır. Çünki yeni müstəmləkə tendensiyaları yenə də davam edir. Onda siz nəyə görə tənqid etmirsiniz? Nəyə görə siz sanksiyalar tətbiq etmirsiniz? Nəyə görə susursunuz? Biz burada ikiyüzlü ola bilmərik. İkili standartları tətbiq edə bilmərik. Yaxud da ki, əgər görürüksə ikili standartlar nümayiş etdirilir, biz buna göz yuma bilmərik. Fransanın əsarətdə saxladığı ərazilərdən biri Yeni Kaledoniyada aylardır kanaklar müstəqillik tələbi ilə etiraz aksiyaları keçirirlər. Əllərində Azərbaycan bayraqları da olur, çünki ən böyük dəstəkçiləri Azərbaycandır. Fransanın Daxili İşlər Naziri Gerald Darmanin isə deyir ki, Bakı onların işinə qarışır. Fransanın ermənilərə dəstəyinə görə güya Azərbaycan da Kaledoniya məsələsindən istifadə etmək istəyir. Qəribə məntiqdir. Yeni Kaledoniyada Azərbaycan bayrağı qaldırılanda bu Fransanın daxili işlərinə qarışmaq olur. Fransa Qarabağ ermənilərinə müstəqillik istəyəndə isə bu Azərbaycanın daxili məsələsi sayılmır. Görünən budur ki, ermənilər Fransa üçün kanaklardan daha doğmadı. Biz fransızların erməni sevgisinə etiraz etmirik. Sadəcə maraqlı təklifimiz var. Yeni Kaledoniyanı əsarətdən azad etsinlər, əvəzində Ermənistanı müstəmləkələrinə alsınlar. Fransa Azərbaycan münasibətlərindəki ton aylardır çox yüksəkdir. İki həftə əvvəl Fransa Azərbaycandakı səfirini geri də çağırmışdı. Makron gözləyirdi ki, Azərbaycan da öz səfirini geri çağırsın. Bakıdan ciddi reaksiya gəlmədi. Bəlkə ona görə ki, Fransalı səfirin varlığı ilə yoxluğunu hiss etmədi. Getmişdi, geri döndü. Dönüşü
4 kəndin azad edilməsindən dərhal sonra oldu. Bakıdan boş apardığı çamadanını yəqin ki, dolu gətirib. Hər halda çantasından yalnız fransız ətri çıxmayacaq. Hələlik isə Fransa yay olimpiya oyunlarına hazırlaşır. Dünya bu oyunları həyəcanla gözləmir. Macron da həyəcan yaratmağın başqa yolunu tapıb. Məsələn, olimpiya məşəlini daşıyacaq şəxsin seçimi maraqlıdır. Bu, mini magistə adlı transvestit olacaq. 25 santimetrlik dik tabanda 2 saatdan artıq müddətdə dünya onu izləyəcək. Olimpiya oyunlarına hələ var. İndi əsas məsələ dünyaya siyasi oyunlarını izlətdirməkdir. O gedəndə Azərbaycanda heç kim narahat olmamışdı. Söhbət Fransanın Azərbaycandakı səfiri En Boyen-dən gedir. Heç gəlişi də diqqət çəkmədi, sakit və səssiz. Necə getmişdisə, elə də qayıtdı. Fransa Azərbaycanın yaratdığı reallıqları qəbul edə bilmir. Bakını daxili işlərinə qarışmaqda da iddiam edir. Səfirini geri çağırmaqla Azərbaycanı təhdid etmək istəyirdi, amma alınmadı. Fransa gördü ki, artıq onun ambisiyalarının real əsası yoxdur. Əgər Yeni Kaledoniyada Fransa kolonizmindən xilas olmağa çalışan insanlar varsa və orada Azərbaycan bayrağını qaldırırlarsa, bu Azərbaycanın günahı deyil. Əksinə, Fransa doğrudan da dəyərlər ölkəsidirsə, demokratiya ölkəsidirsə, qoy dəstəkləsin ki, nə gözəl dünyada hər yerdə kolonizmə qarşı, müstəhkəmləkəçiliyə qarşı mübarizə aparılır. Paris günahlarını yuya biləcəkmi? Bunu zaman göstərəcək. Amma Parisə inanmaq olmaz. Siyasi kulislərdə düşüncə budur ki, nə qədər ki Macron Yelisey sarayındadır, münasibətlər çətin ki düzəlsin. Bir gündə bu münasibətlər düzəlməyəcəkdir. Fransa gizli yollarla, artıq üstörtülü diplomatiya ilə Azərbaycana qarşı şübhəsiz ki, aqressiyasını davam etdirəcəkdir, beynəlxalq hüquqa zidd hərəkətlər edəcəkdir, necə ki, bunu bu vaxta qədər etdi. Amma mən düşünürəm ki, bu əvvəlki qədər çox açıq şəkildə olmayacaq və yaxud ki, əvvəlki intensivlikdə olmayacaq. Çünki hər yerdə Azərbaycanın müqavimətindən üzləşir və burada geri çəkilməyə məcbur olur. Fransanı məyus edən həm də İravan oldu. Ermənistan sərhəddə Azərbaycanla işlərə başlayanda fransız səfir Bakıdan getmişdi. Qayıtdığı zaman isə Paris üçün iş işdən keçmişdi. Azərbaycanla Ermənistanın birbaşa razılaşmasından narahat görünən digər tərəf Birləşmiş Ştatlardır. O da vəziyyəti qəbul etməkdə çətinlik çəkir. Dövlət katibi Blinkenin həm Bakıya, həm İravana zəngi bunu göstərdi. Blinken son zəngi ilə Birləşmiş Ştatların Ermənistanla Azərbaycan arasındakı vasitəçiliyini də xatırlatdı. Amma Bakının vasitəçi olmayacaq tələbi ilə qarşılaşdı. That we don't need mediators, especially those who pursue their own goals. Bizə vasitəçi lazım deyil. Xüsusən də o insanlar ki, məhz öz məqsədlərini güdürlər. Onlar yardım etmək istəmir. Onlar bizim bölgəyə siyasi və iqtisadi maraqları naminə müdaxilə etmək istəyirlər. Onlar bu alova yenidən odun atmaq istəyirlər. Biz Cənubi Qafqazda bunun baş verməsinə imkan verməyəcəyik. 30 illik toqquşmadan sonra Ermənistan da aydın şəkildə anlayır ki, biz Cənubi Qafqazda sülh istəyirik. Sülh bu bölgədə yalnız Azərbaycanla Ermənistan arasında normallaşma vasitəsi ilə əldə oluna bilər. Bəs Birləşmiş Ştatların israrla vasitəçi olmaq səyləri nədən qaynaqlanır? Təbii ki, bunun geosiyasi bir məqsədi var. Rusiyanın təsirini azaltmaq və ABŞ yaxşı dərk eləyir. Burada Cənubi Qafqazda Erməni-Azərbaycan münaqişəsi vaxtı ilə bir alət idi Moskva üçün hər iki ölkəyə müəyyən dərəcədə təsir göstərmək. İndi ona görə ABŞ daha çox Ermənistana mesajlar verir. Yəni, bunu biz görürük, kanallar var. Ermənistana çatdırır ki, bu məsələni bağlamaq lazımdır. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır, sülh sazişini imzalamalıdır. Cənubi Qafqaz üçün cızılan planlar çox təhlükəlidir. Kimi bu oyunu bölgədəki tərəfləri barışdıraraq, kimi də sülhü pozaraq qurur. Biz görürük ki, eyni zamanda digərləri də hərdən bir çalışırlar ki, bizi və yaxud Ermənistanı, Gürcüstanı istifadə etməyə qərbə qarşı. Yəni, bu oyunlar, təəssüflər olsun ki, davam olunur. Böyük qarşı durma, ABŞ, belə deyək, Qərb, Rusiya və burada yaxın şərqdə də olan İran ətrafında, İran, İsrail. Bu qarşı durma, təbii ki, bu və digər formada regiona öz təsirini göstərəcək. Burada bizim üçün, bizim milli maraqlarımız ondan ibarətdir ki, bu oyundan kənarda olmaq, daxili sabitliyi qorumaq və öz xarici siyasətimizi, o gündəliyi icra etmək.
İndi təkcə region ölkələri deyil, Cənubi Qafqazın gələcək taleyi üçün addımlar atılmalıdır. Bu dəfə danışıqlar üçün məkan Qazaxıstan seçilib. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri bu ölkədə görüşəcək. Qazaxıstan dərhal vasitəçi olmadığını da açıqladı. Amma bu görüşdən sülh sazişi ilə bağlı gözləntilər var. Qazaxıstanda müəyyən bir şans var ki, nəhayət ki, bu sülh sazişi haqqında biz müəyyən bir razılığa gəlmək. Ermənistanın hərəkətləri o qədər də belə biraz çətindir. Qabağcının demək və daxili dinamikada biraz mürəkkəbdir. Ona görə nə vaxt, nə olacaq çətindir demək. İndi hər halda görək indi Qazaxıstanla nəticə nə olacaq. Hələ ki, gəndirəm, dinamika müsbətdir. Odur ki, sülh gecikməməlidir. Region ölkələrində baş verənlər ən azından bunu nümayiş etdirir. Azərbaycanda siyasi hərəkətlik yaşanarkən Ermənistanda böhranlı hərəkətlik var. Azərbaycan-Ermənistan sərhədində delimitasiya ermənilərin isteriyası fonunda davam edir. Kirans, Ermənistanın Tavuş vilayətinin İcevan bələdiyyəsində kənddə əsrlər boyu Günən kimi tanınıb, yəni cənub və ya gün düşən yer. Erməni mənbələrinə görə Günən böyük erməni artsaq dünyası ideyasının mərkəzi olub. Ermənilər Qarabağda qurduqları oyuncaq artsaxı itirdilər. Artsaq xəyallarının yarandığı Kirantsı isə itirmək istəmirlər. Etiraz aksiyalarının mərkəzi bu həftə Kirants idi. Kənd sakinləri sərhəd xəttinə etiraz edirlər. Çünki delimitasiyadan sonra Kirantsın əsas körpüsü Azərbaycan tərəfinə keçəcək. Kənd məktəbi isə düz sərhəddə olacaq. Paşinyan Kirantsda Voskepardakı kimi mülayim davranmadı. Polis kəndə girişi bağladı. Etirazçılardan bəzilərini həbs etdi. Etiraz aksiyalarına dəstək verən Baqrat Qalsiyan çarəsizcə asfaltda oturmaqda səbəb kəndə buraxılmamasıdır. İndi kilisədən aldığı əmirləri necə yerinə yetirəcəyini düşünür. Ermənilərdə çarə tükənmir. Paşinyana etirazın yeni formasında tapıblar. Yollardakı lövhələrdə Azərbaycan toponimlərinin adı. Ermənilər bu adları yazdıqları vərəqləri lövhələrə yapışdırıblar. Abovyan əvəzinə ellər, Yerevan əvəzinə İrəvan, Ararat əvəzinə qəmərli, yəni Paşinyan hakimiyyətdə qalarsa, bu ərazilərin də Azərbaycan olacağına diqqət çəkilər. Bu həm də o deməkdir ki, buranın qədim Azərbaycan torpaqları olduğunu etiraf edirlər. Deyəsən, Paşinyanın coğrafiya dərsi işə yarayıb. Ermənilər yer adlarını öyrənməyə başlayıblar. Dərsi bu həftədə davam etdirdi. Əlində yenə vizual xəritəsi var idi. Sevimli aksesuarı ilə bu dəfə Ermənistan İctimai Televiziyasının efrində idi. Yenə xalqını Azərbaycanla qorxudurdu. Azərbaycanla sərhəd delimitasiya olunmadığına görə müəyyən mənada münaqişə riski var. Bu riski minimuma endirmək üçün biz delimitasiyanın məhz münaqişə ehtimalının daha yüksək olduğu yerlərdən başlayırıq. Məqsəd vəziyyəti nəzarətdə saxlamaqdır. Dörd kəndin delimitasiya məsələsinin həll olunmaması Azərbaycana bu məsələnin həllindən daha çox eskalasiya üçün səbəb və imkan yarada bilər. Delimitasiyanın olmamağı, Ermənistanın olmağı Paşinyanın başına ağrıdır. Ermənilər sakitləşmirlər. Aksiyaları genişləndirməyə çalışan Erməni Qriqoryan kilisəsidir. Keçmiş prezident Rusiyanın adamı Robert Koçaryan da vəziyyəti gərginləşdirmək istəyir. Moskvada isə bəyan edirlər ki, baş verənlərlə əlaqələri yoxdur. Paşinyan hələ ki təzyiqlərə tab gətirir, amma xalqının könlünü almaqda da çətinlik çəkir. Ermənistanda dörd kəndin Azərbaycana qaytarılmasına etiraz edənlər bu həftədə küçələrdə idi. Azərbaycanla sərhəddə yerləşən Kirans və ya Günən kəndində minaların təmizlənməsinə başlanmasından sonra etirazlar genişlənib. Polis sakinlərə təzyiqlərini artırıb, bəzi nümayişçilər həbs edilib. Kənddə bu yaşlı erməni qadın kimi bəziləri ən yaxın keçmişdəki müharibə dəhşətlərini deyəsən unudublar. Lena Kardaşyan Tavuşdakı etirazların simvoluna çevrilib. Ermənilər Kardaşyanları simvol etməyi çox sevirlər. Bugünkü simvolları Kim Kardaşyan yox, 96 yaşlı Lena Kardaşyandır. Biz bir santimetrdə geri çəkilməyəcəyik, geri çəkilməyəcəyik, qan tökəcəyik, amma təslim olmayacağıq. Bu yaşımda diz üstə oturaram, amma təslim olmaram. Biz öz torpaqlarımızın uğrunda sona qədər mübarizə aparacağıq. Tarixi torpaqlarımızın hər santimetri bizimdir. Prinsip dəyişməyib. Əvvəl necə idisə, indi də elə. Bir addım da geri çəkilmək olmaz. Bizim hakimiyyətin təklif etdiyi hər yolu gündəlik həyatımız ümumiyyətlə yerli sakinlərin varlığı üçün təhlükədir və bir çox suallar doğurur.
erməni kilsəsi bölgədə etiraz dalğasını böyütməkdə maraqlı qüvvələrdən biri olduğunu açıq göstərir. Tavuş bölgəsinin din xadimi keşiş Baqrat Qalıtsyan Kiransıda əhali arasında görünüb və etirazları daha da alovlandıran çıxışlar edib. Aksiyalarda indi siyasi müxalifətdən çox kilsə daha aktiv görünür. Kilsə Ermənistanda həmişə ənənəvi güc olub, hadisələrin gedişinə də ciddi təsir etməyi bacarır. Sərhəddə heç nəyin dəyişməyəcəyini anlayan ermənilər Baqrat Qalıtsyanın rəhbərliyi və Lena Kardaşyanın xeyir duası ilə İrəvana piyada yürüşdə təşkil etdilər. Ermənilər kənar qüvvələrə də etiraz etməyə başlayıblar. Avropa İttifaqının Ermənistandakı nümayəndəliyinin binasının qarşısında da aksiya keçirdiblər. Etirazçılar Avropa İttifaqının nümayəndə heyətini və mülki müşahidə missiyasının sərhəddə baş verənlərə göz yummaqda, reaksiya verməməkdə ittiham ediblər. Başnazir Nikol Paşinyan isə nümayişlərlə bağlı ciddi addım atmır. Görünür, Paşinyan etirazçıların arxasındakı qüvvəni təhlükəli hesab etmir. Paşinyan erməni cəmiyyətinin çoxluğuna istinad edir. Erməni cəmiyyət çoxluğu müharibədən sonra belə, məğlubiyyətdən sonra Paşinyana yenə də səs verdi ki, get Azərbaycan və Türkiyə ilə məsələləri həll et. Paşinyan da bu işlə məşğuldur. Bu işlə məşğul olur ki, o radikalların sayı da çoxdur. Fikir verin, İrəvanda böyük miting keçirəmirlər. Etiraz çox böyükdür. Ona görə hesab edirəm ki, sərhəddəki də bu lokal etirazları yatırda biləcək və proses öz axarı ilə davam edəcək. Ermənistandakı nümayişlərin arxasında Rusiyanın dayandığını deyənlər də var. Orası dəqiqdir ki, Moskvada Paşinyana rəğbət yoxdur. Bunu Kreml də gizlətmir. Amma Rusiya bu ittihamları rədd edir. Rusiyalı siyasi şərhçilər nümayişdə Qərbin əli olduğu qənaətindədirlər. Moskvanın bir çox dövlətlərlə müəyyən çətin münasibətləri ola bilər. Bir çox prezidentlərin, hökumət başçılarının açıqlamalarından narazı qala hərəkətlərini bəyənməyə bilər. Amma bu o demək deyil ki, hər dəfə belə situasiyada Moskva dövlət çevrilişi təşkil edəcək. Bu, Avropa İttifaqı və Birləşmiş Ştatların siyasətidir. Onlar rəngli inqilabları və hakimiyyət dəyişikliklərini təşkil edirlər və ona görə də elə bilirlər ki, Moskva da bu addım atacaq. Moskva iqtisadi və siyasi rıçaqları işə sala bilər, amma heç bir çevrilik təşkil etməyəcək. İrəvan Azərbaycanla sərhədin müəyyənləşməsində daha istəklidir. Tələsir, çünki başa düşür ki, bu iş gələcəyə qalmamalıdır. Paşinyan bu həftə sərhədin dəqiqləşdirilməsi prosesindən danışarkən bildirdi ki, Kirans ətrafında 11 hissə var. Onlardan əksəriyyətində problem yoxdur, amma 3 hissədə vəziyyət nisbətən mürəkkəbdir. Bəs Azərbaycan tərəfi bu hissələrlə bağlı nə düşünür? Sərhədin müəyyənləşməsi Paşinyan və Ermənistan üçün vacib. Heç zaman konkret sərhəd olmayıb Azərbaycanla Ermənistan arası. Həmişə savaş alanında olmuşuq, torpaqlarımızı işğalıb. İndi isə sərhədlər müəyyənləşir. Ona görə Paşinyan o müəyyən, məsələn, 31 kənd də deyil. İndi deyirmi onu? İndi demir onu. Çünki reallıqla barışıb. Ona görə mən hesab edirəm ki, indi Almata prinsipləri əsasında harada mümkündür sərhədlər müəyyənləşəcək, harada mümkündür Almata bəyanatına uyğun müəyyənləşdirmək, o bəyanatda da deyildiyi kimi uyğun danışıqlar gedəcək və nəticələr əldə olunacaq. Nümayişlərin davam etməsi sərhədlərin müəyyənləşdirilməsi prosesini dayandırmayıb, işlər gedir. Etirazlar səmərə vermədiyi üçün bir müddətdən sonra dayanacağı düşünülür. Cənubi Qafqazın digər ölkəsi Gürcüstana gedək. Bu qonşumuzda vəziyyət daha kritikdir. Gürcüstan illərdir sakit həyatı ilə seçilirdi. 2008-ci il Rusiya ilə müharibədən sonra gürcülər taliləri ilə barışmışdılar. Torpaqlarının bir hissəsi Rusiyanın işğalı altındadır. Bu işğala səbəb Gürcüstanın qərbə yaxınlaşmaq istəyi olmuşdu. Saakaşvili bu işin öhdəsindən gələ bilmədi. Rusiya işğalçılıq siyasəti ilə Gürcüstanı dayandıra bildi. Ukrayna müharibəsindən sonra isə Gürcüstanın qərb arzuları yenidən çiçəkləndi. Bu dəfə ona Avropa İttifaqı və NATO-ya üzvlük vədi verdilər. İndi Gürcüstan bu vədlərin hesabını ödəyir. Gürcüstan qaynayır. Qonşu ölkə Pasxa bayramını mitinglərlə qeyd edir. Səbəb xarici təsirin şəffaflaşdırılması haqqında qanun qəbuludur. Məqsədi xaricdən maliyyələşən qeyri-hökumət təşkilatları və media vasitələrinə nəzarətdir. Amma gürcülər hesab edirlər ki, bununla Kobahidze hökuməti Rusiyaya yaxınlaşır. Çünki bu qanunu ilk qəbul edən Rusiya olub. 21-ci əsrdə ilk qəbul edən. Tarixə nəzər salanda məlum olur ki, qanun ilk dəfə 1938-ci ildə Amerika Birləşmiş Ştatlarında qüvvəyə minib. Bəs niyə məsələdə
məhz Rusiyanın adı hallanır. Məlumdur ki, Gürcüstanda prezident Salome Zurabişvili qərbin adamıdır. İqtidardakı Gürcü Arzusu partiyası isə neytral mövqe ilə seçilib. Amma indiki başnazır İrakli Kobakidze açıq aydın qərbə meydan oxuyur. Rusiya Gürcüstanda ən arzu olunmaz dövlətdir. Gürcülər rusların əlinə keçən torpaqlarını unutmayıblar. Rusiyaya yaxınlaşmaq, ruslardakı torpaqlarının işğalda qalması deməkdir. Qərbə yaxınlaşmaqsa bəlkə də Gürcüstanın yeni torpaq itirməsi. Beləliklə, Qərb Rusiya qarşı durmasının növbəti ünvanı Gürcüstandır. Gürcüstanı nə gözləyir? Təəssüf ki, qonşumuzda baş verənlər heç də yalnız onu narahat etmir. Gürcüstandakı hadisələr Azərbaycana necə təsir edə bilər? Nəzərə alsaq ki, bu ölkədən strateji kommunikasiya xəttlərimiz keçir. Gürcüstandakı xüsusi müxbirimiz Səid Babazadənin reportajı. Gürcüstanın hakim Gürcü Arzusu partiyasının xarici təsir qanunu əleyhinə etiraz aksiyaları artıq 3-cü həftəyə qədəm qoyub. Bu müddət ərzində etiraz aksiyalarının miqyası genişlənib və daha sərt etiraz formaları yaranıb. Diqqət çəkən daha bir məqamsa bundan ibarətdir ki, artıq Qərb və Gürcüstan rəsmiləri arasında qarşılıqlı ittihamlar daha sərt xarakter almağa başlayıb. Həftənin əvvəlində hakim Gürcü Arzusu partiyası Tbilisi'də keçirilən etiraz aksiyalarına cavab məqsədi ilə parlament binasının qarşısına 150 min tərəfdarını toplayaraq geniş miqyaslı miting keçirdi. Partiya bu yolla həm mübahisəli qanun layihəsinə ictimai dəstəyin olduğunu, həm də gücünü nümayiş etdirməyi hədəfləyirdi. Partiyanın təsisçisi və hələ də ən nüfuzlu üzvü sayılan iş adamı Bidzina İvanişvili qətiyyətli mesaj verdi. Qeyri-hükumət təşkilatlarının qeyri-şəffaf maliyyələşməsi Gürcüstanda rəsmlərin xaricdən təyin olunması üçün bir alətdir. Məqsəd Gürcüstanın seçilmiş rəsmlər deyil, yarasalar tərəfindən idarə edilməsidir. Bunun qarşısını almaq bizim borcumuzdur. Qeyri-hökumət təşkilatlarının yardım kimi təqdim edilən maliyyələşməsi demək olar ki, onların gücləndirilməsinə və hakimiyyətə gətirilməsinə sərf edilir. İvanişvili onu da bəyan etdi ki, Qərbin məqsədi Rusiyaya qarşı ikinci cəbhə açmaq üçün Gürcüstanda marionet hökumət qurmağa nail olmaqdır. Lakin Qərb, xüsusilə də Amerika Birləşmiş Ştatlarının rəsmiləri isə Gürcüstan hökumətinin iddialarını saxta bəyanatlar adlandırır və təhlükəsizlik qüvvələrinin aksiyalara müdaxiləsini qınayır. Həftənin rezonans doğuran açıqlamalarından birini Birləşmiş Ştatların Gürcüstandakı səfiri Robin Dunigan verdi. Stat, bu yaxınlarda biz Gürcüstan hökumətinin yüksək rütbəli üzvlərini, strateji tərəfdaşlığımızı və Amerika Birləşmiş Ştatlarının yardımları ilə bağlı hər hansı narahatlıqları müzakirə etmək üçün Birləşmiş Ştatların yüksək səviyyəli rəsmiləri ilə birbaşa əlaqə saxlamağa dəvət etdik. Təəssüf ki, Gürcü tərəfi bu dəvəti qəbul etmədi. Biz Gürcüstan hökumətini Gürcüstan konstitusiyasında yazıldığı kimi ölkəni Avroatlantik gələcəyinə qaytarmağa çağırırıq. Statın sonu. Artıq rəsmi Tbilisinin vaxtı ilə bir nömrəli strateji tərəfdaşı elan etdiyi Amerika Birləşmiş Ştatları ilə münasibətlərində ciddi çatların olduğunu inkar etmək çətindir. Bunu Gürcüstanın baş naziri İrakli Kobakidze də etiraf edir. Stat, mən Çolletlə danışaraq 2020-2023-cü illərdə Amerika Birləşmiş Ştatlarının səfirinin dəstəklədiyi və xarici mənbələrdən maliyyələşən qeyri-hökumət təşkilatları vasitəsilə həyata keçirilən iki inqilab cəhdi ilə bağlı səmimi məyusluğumu ifadə etdim. Bu cəhdlər uğurlu alınsaydı Gürcüstanda ikinci cəbhə açılacaqdı. Mən cənab Çolletin diqqətinə çatdırdım ki, hazırki vəziyyətdə münasibətləri yenidən başlatmaq xüsusi səylər tələb edir. Bu da ədalətli və dürüst yanaşma olmadan mümkün deyil. Statın sonu. Bundan başqa Kobakidze'nin Amerika Birləşmiş Ştatlarına səfərdən imtina etdiyi məlum olub. Xarici İşlər Nazirliyinin bəyanatına görə buna səbəb Vaşinqtonun səfərlə bağlı ilkin şərt kimi Gürcüstan hökumətindən xarici təsirin şəffaflığı haqqında qanun layihəsini müvəqqəti geri çəkməsini tələb etməsi olub. Artıq 20 günə yaxındır ki, etirazçılar Gürcüstan parlamentinin qarşısında toplanaraq Rusiya qanununa yoxşarı səsləndirirlər. Onların fikrincə layihə birbaşa Kremlin göstərişi ilə hazırlanıb. Bəs rəsmi Moskva Gürcüstanda gedən proseslərlə bağlı nə düşünür? Rəsmi Moskva Tbilisi'dəki etirazları genişləndirəcək və ya hakimiyyətin Rusiya yönümlü olmasına dair iddiaları gücləndirəcək bəyanatlar vermək istəmir. Siyasi şərhçilər isə bildirirlər ki, proseslərin hansı məcrada inkişaf edəcəyini proqnozlaşdırmaq çətindir. Gürcüstan hazırda yol ayrıcındadır və bu aksiyaların və parlament seçkilərinin nəticəsi Gürcüstanın qarşıdakı illərdə hansı istiqamətə gedəcəyini müəyyənləşdirəcək. Çünki Rusiyanın Ukrayna ərazilərini işğal etməsi Gürcüstan da daxil olmaqla
postsovet məkanında müəyyən məsələləri dəyişdi. Görünür, indi Gürcüstan avtoritarizmlə potensial olaraq Avropanın bir hissəsi olmaq arasında qalıb. İctimaiyyətin böyük hissəsi parlamentin artıq Gürcüstan xalqının deyil, Moskva ilə yaxın bağları olan oliqarxın maraqlarını təmsil etdiyini düşünür. Görünür, vaxtilə Ukraynada olduğu kimi Gürcüstanı da Avro-Atlantik inteqrasiya yolundan çıxarmaq üçün bənzər səylər göstərilir. Artıq Gürcüstanda baş verən proseslərin Azərbaycana da təsir edəcəyini düşünənlər var. Bu gərginliyin Azərbaycana hər hansı təsiri ola bilərmi? Düşünmürəm ki, o etiraz dalğası indi sabah Azərbaycana da keçsin, ya Ermənistanı da ayağa yenidə qaldırsın. Azərbaycanın strateji kommunikasiya xətləri Gürcüstandan keçir. Qarşı durmalar daha ciddi hal alsa, o zaman bu xətlərin təhlükəsizliyi necə olacaq? Gürcüstan Azərbaycan üçün bizim müttəfiq Türkiyəyə və Avropaya, hansı ki Avropa Azərbaycan üçün əsas bazardır, çıxış yoludur. Və ən əsası ki, bütün bizim o nəqliyyat xətlərimiz, neft, qaz borularımız təhlükəsizlik şəraitdə fasiləsiz öz fəaliyyətin davam etsin. Və düşünürəm ki, Gürcüstan hökuməti bu öhdəlikləri hər bir halda təmin etmək iqtidarındadır. Gürcüstanda aprelin ortalarında başlayan etiraz aksiyaları hakimiyyət əleyhinə deyil, konkret olaraq onun təqdim etdiyi başı bəlalı qanun layihəsi əleyhinə yönəlib. Əslində, bu mərhələdə hökumətə qarşı istefa kimi tələblər irəli sürülmür. Ehtimal ki, müxalif qüvvələr parlament seçkilərinə bir neçə ay qalmış belə bir tələbin səsləndirilməsinə ehtiyac duymurlar və hakimiyyət dəyişikliyinə seçkilərlə nail olmağa çalışacaqlar. Lakin narahatlıqlar var ki, bu qanun layihəsinin tətbiqi qeyri-hökumət təşkilatlarının parlament seçkilərinin monitorinqini aparmasına təsir edə bilər. Digər narahatlıqsa budur ki, hakim partiya seçkilərdə qalib gələcəyi təqdirdə qanunu müxtəlif düzəlişlərlə daha da sərtləşdirə və vətəndaş cəmiyyəti sektorunun azadlığını məhdudlaşdıra bilər. Gürcüstanda həlledici parlament seçkilərinə cəmi 6 ay qalır. Bəziləri qanun layihəsini hakim partiyanın parlament seçkilərinə hazırlığı kimi qiymətləndirirlər. Partiya isə qanunun Gürcüstanda növbəti inqilabın qarşısının alınması baxımından vacib olduğunu bəyan edir. Hər bir halda baş verənlər nəticəsi bütün regionda hiss edilə biləcək potensialdadır. Səid Babazadə, Rəhim Talıbov, Tbilisidən xüsusi olaraq İTV Xəbər Yekun üçün. Proqramımızın davamında görəcəksiniz. Erməni tibb bacısının tükürpərdən hərəkəti, Kəlbəcərdə əsir götürülən Gülcəmal Quliyevanın oğlu necə iflic edildi, işğal zamanı Xankəndidə doğulan sonuncu Azərbaycanlının acı talihi. Dedi ki, qız uşaq olsa dəyməzdim, amma oğlan uşaq olduğuna görə gələcəyin əsgəridir. Gözəllik 10-du, 9-u dondu, o donları daha ucuz əldə edə biləcəksiniz. Türkiyə ilə Azərbaycan arasında 2 qat vergi tutma ləğv olundu. Qiymətlər nə vaxt ucuzlaşacaq? Əsas məsələ bunun implementasiyası, yəni tətbiqi ilə bağlı süni əngəllərin aradan qaldırılmasıdır. Bəzi hallarda ləngişləyir, mexanizm ləngişləyir. Belimdə çantası, əlində musiqi aləti. 40 dərəcə istidə xarici dostlarıma çay dəmləmişəm. Fərqli dünyalara səyahət edən Ahu Kamranlı Azərbaycanı belə tanıdır. Yüz minlərlə kilometr uzaqlardan bunu hiss eləmək, görməsəm belə bunu duymaq mənə həqiqətən də cəsarət verir. Bugün Cənubi Qafqaz yanğın yerini xatırladır. Gürcüstanda və Ermənistanda etiraz aksiyaları səngimir. Bu qarşı durmaların arxasında kimlər dayanır? Bu sualı Bakı sakinlərinə ünvanladıq. Qonşularda baş verənlər haqqında Azərbaycanda nə düşünürlər? Anca Rusiya dayanır. Rusların işidir. Başqa kim ola bilərdi? Yəqin ki, ermənilərin arxasında Rusiya dayanır. Ermənilərin arxasında kim dayanır? Özləri dayanır bunlar həmçə. Nə qədər onların özlərinin ağılları yoxdur düşünməyə. Onlar həmçə kimsə idarə eləyəcək. Onlar heç özlər bilmirlər, ümumiyyətlə nə istəyirlər. Mənim fikrimcə Rusiyalıqdır. Adın çəkməsidir, hər kəs bilir hansı dövlətlərdir bu. Böyük dövlətlərin mağlarıdır, odur. Gürcülər, onlar Amerikanın qərbin Batviliyaniyim, də necə Rus demiş yani, indi İki dəstəyə bölü, biri Ruslara tərəfdir, biri Qərbə tərəf. Biri oradan pul alır, o qeyri-hökumət təşkilatı pulu alırlar, oradan biri orada. Ona məcburdur ki, məcbur edirlər onların başçıları çıxır. Mən belə başa düşürəm.
Marksız kitabında yazır ki, insaniyete, kardeşliğe, beraberliğe karşı birleşmiş təqib kuvvetlerinin başında daima Roma Papası, Vatikan Kilisə dövləsi duracak. Gürcistan'da belədir ki, onlar, yəni xaricdən gələn mənbə, bunların grant pullarının ki, istəmirlər ki, onun hesabatını versin, kimsə də. Hakim partinin arxasında Rusya dayanır, müxalifətin arxasında yəqin Avropa dayanmış onlarda. Mən nə deyim ki? Gürcistan'da müxalifət daha dözmür. Hökumət Rusiyanın təzyiqi nə tərdirsə, dövlət orqanları tərəfindən. Cəmiyyət onu qəbul edə bilmir daha. Ermənistanda nə demokratik rejim var cəməlli, nə də ki, bürokratik rejim var. Mitingləri təşkil edənlər demokrat deyirlər. Çünki köhnə prezidentlər adam vardı ətrafındakılar. Əvvəlki devrilmiş hökumətlərin nümayəndələri deyilmiş. Yeni indiki Paşinyan hökumətinin isə gücü çatmır onlara qarşı deyilmələr. Onların xaricdə olan diasporası. Nə üçün? Çünki onlar Ermənistanın özündə yaşamırlar. Əsli vəziyyəti bilmirlər. Gürcüstan çox çətin vəziyyətdədir. Bir hissə torpağı alınıb qanunsuz. Amma indi çətindir başa düşmək kim durub onların arxasında. Ağrı dağı Türkiyənin ən böyük dağıdır. Müqəddəs kitablarda da xatırlanır. Xristiyan inancına görə Nuhun gəmisi məhz bu dağda yerləşir. Avropalılar ona Ararat deyirlər. Ermənilər də iddia edirlər ki, bu ərazilərdə onlar yaşayıblar. Bu Ermənistan gerbidir. Gerbdə təsvir olunan Ağrı dağıdır. Ermənilər Ağrı dağı ərazisini Qərbi Ermənistan adlandırırlar. Hətta nə vaxtsa onu qaytaracaqlarını da düşünürlər. 13 il əvvələ gedək Ermənistanın keçmiş prezidenti Ser Sarkisyan erməni dili üzrə olimpiyadanın iştirakçıları ilə görüşür. Sarkisyana sual verilir. Gələcəkdə Qərbi Ermənistan Ağrı dağı ilə birlikdə qaytarılacaqmı? Sarkisyan fəxrlə Artsaxı qaytardıqlarını xatırladır. Ağrı dağını qaytarmaq isə gələcək nəslin öhdəliyi hesab edir. Mənim nəslim 90-cı illərin əvvəlində vətənimizin bir hissəsini, Artsaxı düşməndən qorumaq lazım olanda öz məsuliyyətini yerinə yetirdi və biz bunu bacardıq. Hər nəslin öz öhdəlikləri var və onları yaxşı yerinə yetirməyi bacarmalıdır. Həm siz, həm də yaşıdlarınız səylərinizi əsirgəməməlisiniz. 13 il sonradayıq. Sarkisyanın Artsax dediyi Qarabağ indi bütünlüklə Azərbaycanındır. Ermənilərin yeganə təsəllisi gerblərindəki Ağrı dağıdır. Amma Paşinyan bu məsələdə də reallığı başa düşür. Bir müddət əvvəl gerblə bağlı bunları demişdi. Gerbə baxanda belə bir sual yaranır. Bunun bizə nə dəxli var? Bunun 1991-ci ildə qurulan dövlətə nə aidiyyatı var? Azərbaycan prezidentində bu məsələdə ermənilərə maraqlı tövsiyəsi var. Ermənistanın milli rəmzi Ağrı dağ dağıdır. Onların Ararat adlandırdığı dağ Türkiyədə yerləşir. Məncə bu, qətiyyən qəbul edilməzdir. Düşünürəm ki, bu milli rəmzi Ağrı dağı dəyişmək lazımdır. Onların Ermənistanda çoxlu dağları var. Başqasını bəyənib seçə bilərlər. Təbii ki, ermənilərin 109 ildir davam edən illüziyaları ilə bunu etmək çətin olacaq, amma bu da olacaq. İrəvan Ankara ilə münasibətlərini düzəltməyə çalışır. Ermənistanda anlayırlar ki, bu normallaşmaya gedən yol Azərbaycanla sülhdən keçir. Ermənilər nifrət səhifəsini çevirməyə hazırdırmı? Ermənistan-Türkiyə normallaşma prosesində son duruma nəzər salaq. Türkiyə ərazisində yerləşən əzəmətli Ağrı dağına Ermənistanın paytaxtı İrəvandan gözəl bir mənzərə açılır. Coğrafi olaraq çox yaxın olan bu iki ölkə siyasi baxımından bir o qədər uzaqdır. 1915-ci il hadisələri iki ölkəni, cəmiyyəti bir-birindən zaman-zaman ayırsa da, 1991-ci ilin sentyabrında Ermənistan müstəqilliyini elan eləyəndə, Türkiyə onun müstəqilliyini tanıyan ilk ölkələrdən biri olmuşdu. Hayastani, Hanrapetucunə, Ankax, Petucun. Ankara Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal olunmasına cavab olaraq 1993-cü ildə sərhəddini ermənilərin üzünə bağladı. Lakin Qarabağın işğaldan azad edilməsindən sonra Ankara ilə İrəvanın münasibətlərinin normallaşması prosesi yenidən canlanmaq üzrədir.
Bununla belə, Türkiyə tərəfinin verdiyi mesajdan belə aydın olur ki, rəsmi İrəvan münasibətlərin yaxşılaşdırılmasını istəyirsə, Azərbaycanla sülh müqaviləsinin imzalanmasına tələsməlidir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın təbirincə desək, bu fürsət pəncərəsi Ermənistanın üzünə hər zaman açıq olmayacaq. İstənilən halda Türkiyə münasibətləri normallaşdırmaqda maraqlı olduğunu hər fürsətdə gür səslə bəyan edib. Batılı emperyalistlerin gaz vermesiyle bir yere varılmayacağı görülmeli. Düşmanlık yerine iyi komşuluk temelinde ilişkiler yeniden ele alınmalıdır. Ermenistan halkı Karabağ'da yaşananlardan ders çıkarırsa bu bölgede yeni bir dönemin başlangıcı olacaktır. Amma yeni başlanğıclar üçün sülh müqaviləsi ilə yanaşı Türkiyə və Ermənistan arasında bir çox mövzularda anlaşılmazlıqların da həllini tapması labüddür. Ən başlıca problemlərdən biri Ermənistanın rəsmi şəkildə sənədlərində, hüquqi sənədlərində Türkiyəyə qarşı ərazi iddialarının mövcudluğudur. Həm müstəqillik haqqında bəyannaməsində, həm də konstitusiyasında, eyni zamanda bəzi qanunlarında Türkiyəyə qarşı ərazi iddialarının mövcudluğudur. Əlbəttə, Azərbaycan-Ermənistan normallaşma prosesi də Türkiyə-Ermənistan arasındakı normallaşma prosesinin qarşısındakı ən başlıca maneələrdən biridir. Fransa və Birləşmiş Ştatlarda yaşadıqları ölkələrin liderlərinə təsir etmə gücü çox olan radikal milliyyətçilərdən ibarət olan Erməni diasporları mövcuddur. Onlar 1915-ci il hadisələrinin Türkiyədə də erməni soyqırımı kimi qəbul olunmasını tələb edirlər. Bu baxımdan münasibətlərin yaxınlaşmasına hər fürsətdə mane olmağa çalışırlar. Lakin Ermənistanın baş naziri Nikol Paşinyan Ankara ilə aralarındakı buzları daha tez əritməyə çalışır. Paşinyan hökumətinin gəlmiş-keçmiş erməni yönetimləri ilə qıyaslandığında Azərbaycanla ve Türkiye ile kalıcı bir barış anlaşması tesis etme noktasında daha istekli ve arzulu olduğu görülüyor. Bu noktada kendisine ülke içinde de ciddi bir muhalefet olduğunu asla unutmamamız gerekiyor. Bütün Ermenistan'ın aynı şekilde baktığını kesinlikle düşünmüyoruz. Ama Türkiye'den bakıldığında zannederim şöyle bir resim var. Bölgede dengeler değişti. Ermenistan eskisi kadar hakim değil olaylara. Rusya'yı karşısına almış olan bir Ermenistan var. Azerbaycan karşısında yenilmiş bir Ermenistan var. Sir deyil ki, Ankara normallaşma deyəndə iki tərəfli yox, münasibətlərin Türkiyə-Ermənistan-Azərbaycan üçbucağında tam şəkildə normallaşmasını nəzərdə tutur. Ermənistan hakimiyyətinin Türkiyə ilə və Azərbaycanla münasibətləri normallaşdırmaq istəməyi təsadüfü deyil. Yəni, o görünür ki, Azərbaycan və Türkiyənin 30 ildə həyata keçirdiyi siyasət öz nəticəsini veribdir və onlar Azərbaycanla Türkiyənin münasibətləri normallaşmadan regionda var olmayacaqlarının fərqindədirlər. Əgər Azərbaycanla Türkiyənin münasibətləri normallaşdırmasalar, yenə də regional layihələrdən izolyasiya edilmiş olacaqlar, yenə Türkiyə ilə Azərbaycanla sərhədləri bağlı qalmış olacaqdır və beləcə çox çətin bir vəziyyətdə iki tərəfli təzyiq altında qalacaqlar. Ermənistan cəmiyyətində bu mövzuda ciddi fikir ayrılıqları olsa da görünən odur ki, Paşinyan ölkəsindəki radikal milliyyətçilərlə qarşı-qarşıya gəlməkdən çəkinmir. Bəs Ermənistan cəmiyyəti bu normallaşma prosesinə nə qədər hazırdır? Birmənalı olaraq deməliyik ki, istənilən halda Türkiyə-Ermənistan münasibətləri normallaşdırılmalıdır. Biz tarixi qırağa atmalıyıq. 21-ci əsrdə yaşayırıq. Ermənistan cəmiyyəti buna hazırdır mı? Mən nə hə, nə də yox cavabı verərdim. Ermənistan cəmiyyətinin necə dəyişdiyini görürük. Əgər 20 il əvvəl bu sualı Ermənistanda versəydik, reaksiya daha neqativ olardı. Nəinki indi? İndi çox şey dəyişib. Türkiyəyə yakın, Azərbaycana yakın söyləmi qarşısında belə seçilmiş bir başkan. Onu da unutmayalım yani. Ermənistandakı seçimleri kazanmış bir başkandan bahsediyor. Demek ki Paşinyan'ın arkasında bir kamuoyu desteği de var. Yani ne kadar var onu şu anda bilemiyoruz ama mutlaka var. Yoksa zaten bir yerden cesaret alması gerekiyor ki böyle radikal açılımlar yapsın. Şimdi Ermeni siyasetçilerine baktığınızda çok ilginç şeyler söylüyor Paşinyan yani. Bunlar bence önemli ve desteklenmeli. Türkiye tarafından da desteklenmeli.
Hələ ki Ermənistanın üzünə açıq olan fürsət pəncərəsinin bağlanmasına nə qədər vaxt qaldığını söyləmək çətindir. Amma həqiqət dəyişmir ki, Türkiyə, Azərbaycan və Ermənistan qonşu ölkələrdir və buna görə eyni coğrafiyada yaşamağa məcburdurlar. Regional reallıqlar nəzərə alındıqda əminliklə demək olar ki, Ermənistan sülhə getməzsə və qonşuları ilə münasibətlərini yaxşılaşdırmazsa, indiyə qədər olduğu kimi bundan sonra da nəhəng layihələrdən kənarda qalacaq və daha da yoxsullaşacaq. Ermənilərin türklərə nifrətinin ən ağlasığmaz nümunələri var. Xocalı soyqırımı, Kəlbəcərdə tunel faciəsi, daha nələrdən saatlarla danışmaq olar. İndi bəhs edəcəyimiz də türk ürpərticidir. Bir erməni qadının azərbaycanlı körpüyə qarşı inanılmaz hərəkəti. İşğal vaxtı Xankəndidə doğulan sonuncu azərbaycanlı və erməni tibb bacısının o son azərbaycanlı körpüyə insanlıqdan kənar davranışı. Hekayəmizin tarixi 1993-cü ilə gedib çıxır. Təəssüf ki, gerçək həyat hekayəsidir. Hacıyevlər ailəsi əslən Kəlbəcərdəndir. Ailənin gəlini Gülcəmal Quliyeva Kəlbəcərin işğalı zamanı əsir düşəndə hamil olub. Ermənilər onu Xankəndiyə gətiriblər. Oğlunu burada dünyaya gətirib. Sağlam doğulan körpəsi iynə vurularaq iflic edilib. İflic etdiyi arzu cəmi 12 il yaşaya bilib. İşğal zamanı Xankəndidə doğulan sonuncu Azərbaycanlının acı taleyi və işgəncə dolu xatirələri Gülcəmal Quliyeva İTV Xəbər Yekuna danışır. Maşınımızda çox insanlar vardı, kəndçilərimiz. Mənim böyük qardaşım ailəvi idi, əmm uşaqları idi, körpələr də var idi, əmmin balaca qızlar vardı. Biri itkin kimidir, hələ öldüsünü bilmədik daha. Şahnaz Quliyeva, 9 yaşı vardı. Kəlbəcərin günəşli kənd sakini Gülcəmal Hacıyeva doğma yurdunu qardaşının maşını ilə tərk edəndə tunel qırğınının qurbanlarından birinə çevrilir. Hamilə qadın girov götürülür və bir həftə sonra oğlunu Xankəndə doğum evində dünyaya gətirir. Aprelin 8-ci günü mən orada hamilə idim. Ağırlarım başlayanda məni xəstəxanaya apardılar, mərkəzi xəstəxanaya. Orada uşağım dünyaya gəldi. Doğuşdan sonra uşağın sağlamlıq göstəricilərinə Ermənistan Milli Təhlükəsizlik Nazirliyinin xüsusi hərbi bölməsinin tibb bacısı Aida Sergeyevna Serobyan nəzarət edirdi. Sağlam uşaq idi olanda. Orada oranın həkimi var idi, Aida Serobyan. Ona pis iynələr vurdu. Dedi ki, qız uşaq olsa dəyməzdim. Amma oğlan uşaq olduğuna görə gələcəyin əskəridir. Bu bizə oradan güllə atıyacaq. Mən bunu qoymaram yaşaya. Pis iynələr vurdu, hətta bir neçə dəfə. Erməni qadın körpənin təkcə gələcək taleyini körləmir, həm də dininə müdaxilə etməyə çalışır. Əl boyda körpəyə düşmə münasibəti göstərməkdən çəkinməyən Serobyan üstəlik onu xas suyuna çəkdirir, adını da Andranika dəyişir. 1994-cü ildə azərbaycanlı körpələrin qətl və şikəst edilməsində dırnaqarası əməyinə görə Aida Serobyanı Ermənistanda bir neçə medalla təltif edirlər. Bura gələndən sonra bildim, qəzetlərdə çıxdı, bizə çəkilişə gələnlər dedilər, sonra kitablarda yazıldı ki, o heyləymiş. Neçə uşaqlarımızı heylə öldürübdü, laf sülhün vaxtından, o vaxtdan. O həmişə uşaq qatil olub demək olar ki. Mən yazıram vətən. İllər ötür, Arzu Hacıyev əqli cəhətdən inkişaf etsə də, fiziki cəhətdən yaşıtlarından geri qalır. Bədənə heç bir müalicəyə reaksiya vermir. Ermənilərin sınaq obyektinə çevrilən Arzu, 12 il sonra Gülcəmalın ürəyində qalan Arzuya çevrilir. Fiziki göstəriciləri gündən günə zəifləyən uşağın ömrünü Gülcəmal çoxsaylı müayinələr və müalicələrlə cəmi 2003-cü ilə dək uzada bilir. Arzunu qəsdən şikəst edən erməni qadın bir şeyi unutmuşdu. Azərbaycanlının naməlum mənşəli iynələrlə yalnız fiziki cəhətdən iflic etmək mümkün idi. Mənəvi şikəstlik isə yalnız xəstə təfəkkürlülərə xasdır. Özü də heç bir zəhərli inyeksiyaya ehtiyac qalmadı. Verilişimizin davamında belimdə çantası, əlimdə musiqi aləti. 40 dərəcə istidə xarici dostlarıma çay dəmləmişəm. Fərqli dünyalara səyahət edən Ahu Kamranlı Azərbaycanı belə tanıdır. Yüz minlərlə kilometr uzaqlardan bunu hiss eləmək, görməsəm belə bunu duymaq mənə həqiqətən də cəsarət verir. Müzik
Azərbaycanda satılan türk məhsullarının qiyməti hər zaman baha olub. Bu səbəbdən sahibkarlar onlayn ticarətə uduzublar da. Bəhanələri də olub ki, gömrük rüsumu və vergilər çoxdur, amma indi o vergilərdən biri ləğv olunur. İki ölkə arasında iki qat vergi tutma aradan qaldırılır. Yəni sahibkarlar artıq iki ölkədə deyil, bir ölkədə vergi ödəyəcəklər. Bu deməkdir ki, Azərbaycana gətirilən Türkiyə məhsulları ucuzlaşmalıdır. Bundan əvvəl də Azərbaycanla Türkiyə arasında ticarətlə bağlı bir sıra güzəştlər tətbiq olunub, amma türk məhsullarında ciddi ucuzlaşma müşahidə etməmişik. Ümid edək ki, yeni sənəd bu dəfə qiymətlərə təsir edəcək. Sən məni sakit başa sal görüm, axı biz niyə İstanbula getməliyik? İndi hamı Türkiyə gedir ay oğul. Kekin yarısı orada olubdur. Kim gelir? Gedənlərin yarısı alverçilərdir. Bugün də Azərbaycandan Türkiyəyə gedənlər arasında alverçilər çoxdur. Elə sadə vətəndaşlar da Türkiyəyə istirahətlə yanaşı daha çox alış-verişə gedirlər. Türk malları Azərbaycanlı alıcıların rəğbətini qazanmağı çoxdan bacarıb. Türkiyə tekstili həm keyfiyyəti ilə seçilir, həm də münasib qiyməti ilə. Son zamanlar Türk lirəsinin dollar qarşısında kəskin ucuzlaşması Türkiyədə də qiymətlərin yüksəlməsinə səbəb olub. Həmin məhsullar Azərbaycanda isə Türkiyədəkindən 2-3 qat baha satılır. Hazırdan biraz bahalaşma var. Və Türkiyə lirəsinin ölməsi ilə orada da dəyişiklik baş verdi. Ona görə biraz bahalaşma var, 30%. Amma paltarda əsasən türk paltarlarını alırıq. Baxıram keyfiyyətindən. Türk mallarının qiyməti necə dəyərləndir? Sizcə son zamanlar qiyməti? Bizim maaşına uyğun gəlmir. Bahadır. İstənilən halda bilməm, ya kömürü xərclərdir mi, ya nəsə hansısa xərclərdir mi? Təbii ki, yəni 2 qat, 3 qat baha gəlir. Məsələn, mən düşünürəm ki, oradakı aldığım bizim pulla başa gələn 21 manatlıq bir köynək burada 70 manatdır. Yəni minimum 60 manatdır. Bu da təbii ki, çoxdur. Qarşıdakı aylarda isə Türkiyə məhsullarının qiymətində ucuzlaşma gözlənilir. Türkiyə ilə Azərbaycan arasında ticarət sahəsində yeni dövr başlayır. Bundan sonra iki ölkə sahibkarları ixrac və idxal zamanı 2 qat vergi ödəməyəcəklər. Çünki 2 qat vergidən azad olunma praktik olaraq Türkiyədən Azərbaycana idxal edilən məhsullara tətbiq edilən verginin və eyni zamanda xərcin azalmasına gətirib çıxaracaq. Çünki nəticə itibarən, əgər hər hansı bir məhsul yenidən əlavə dəyər vergisinə cəlb edilmirsə, bu həmin məhsulun xərcinin 18% azalması deməkdir. Ona görə xərcin azalması həm də iqtisadi baxımdan qiymətlərin aşağı düşməsinə gətirib çıxarmalıdır. Hesab edilir ki, 2 qat verginin olmaması qarşılıqlı ticarət həcmini də artıracaq. Başqa sözlə, idxal-ixrac prosesləri zamanı sadəcə bir ölkəyə verginin ödənilməsi nəticə etibarı ilə bazarda məhsulun çeşidinin artmasına səbəb olacaq. Alıcıların seçim imkanları geniş olacağından bazarda rəqabətin artacağı gözlənilir. Amma inanıyoruz ki, bu saziş imzalandıqdan sonra həm Türk brendinin, həm Azərbaycan brendlərinin hər ülke pazarında, hər ülke marketlərində, raflarda çox uyğun fiyata, həm də çox çeşitli ürünlərlə yer alacağına inanıyoruz. Bu da tüketici tərəfindən tərcih ediləcək, daha çox tərcih edilməz səbəb olacaq və daha çox rəqabətçi bir hal alacaq. Türkiyə ilə Azərbaycan arasında 2 qat vergi tutmalarını tənzimləyən ilk anlaşma 1994-cü ildə imzalanıb. 1997-ci ildən tətbiq olunmağa başlamışdı. Bu il ratifikasiya olunan sazişi əvvəlkindən fərqləndirən təkcə gəlir vergisi deyil, bütün növ vergilərə şamil edilməsidir. Bundan əvvəl iki ölkə arasında iqtisadi əlaqələrin güclənməsinə töhfə verən güzəşli ticarət sazişləri də imzalanmışdı. Yeni anlaşma praktik olaraq bütün məhsul və xidmətlərə əhatə edir və bunun mahiyyəti ondan ibarətdir ki, bu yalnız kömürükdə tətbiq edilən tariflərə və eyni zamanda vergilərə aiddir və eyni zamanda hər hansı bir məhsul və xidmət bir ölkədə eyni adlı vergiyə cəlb olunursa, digər ölkədə artıq həmin vergiyə cəlb olunmayacaq. 2023-cü ildə Azərbaycan və Türkiyə arasındakı ticarət dövriyyəsi 31% artaraq 7,6 milyard dollara çatıb. Hədəf isə qarşıdakı illərdə bu dövriyyəni 15 milyarda çatdırmaqdır. Yeni dövrdə Türkiyədən gətiriləcək malların maya dəyərinin aşağı olması nəticəsində yerli bazarda türk malı nəzərə çarpacaq dərəcədə arta bilər. Yeni qaydaların tətbiqindən sonra
Türkiye'de istehsal olmuş məhsulların qiymətində, maya dəyərində nəzərə çarpacaq ucuzlaşma olmalıdır ki, bu da həmin ölkələr, başqa digər ölkələrdən gələn məhsulları əvəz eləyə bilər. Həm də ona görə əhali üçün də bu yaxşıdır ki, hər bir halda Türkiyədən gələn tekstil məhsullarının keyfiyyəti daha yüksəkdir və Azərbaycan alıcısı bunu daha çox öyrəşib, daha çox tanıyır. Ona görə də bu yeni qaydaların və yeni sənədlərin imzalanması qarşılıqlı ticarət dövriyyəsinin ən az 2 dəfə yaxın 2-3 ildə artırılması nəzərdə tutulur. İqtisadçılar hesab edir ki, qanunun tətbiqində axsamalar olmazsa, alıcılar qiymət fərqini bu ilin ikinci yarısından başlayaraq zənbillərində hiss edəcəklər. Əsas məsələ bunun implementasiyası, yəni tətbiqi ilə bağlı süni əngəllərin aradan qaldırılmasıdır. Bəzi hallarda ləngişləyir, mexanizm ləngişləyir, bəzi hallarda qəbul olunmuş qərarların implementasiyası, yerinə yetirilməsi zaman alır. Ümid etmək lazımdır ki, bu daha sürətlə baş verəcək və iş adamları Türkiyədən sifariş etdikləri məhsulların qiymətində artıq yaxın həftələrdə belə ucuzlaşmanı görəcəklər. İki qat vergi ödənilməsini aradan qaldıran və yeni qaydalara uyğun tənzimlənən sənədin icrası həm Türkiyə şirkətlərinin Azərbaycana, həm də Azərbaycan sahibkarlarının qardaş ölkə iqtisadiyyatına daha çox sərmayə yatırmasına marağı artıracaq. Bugünə qədər bu bölgələri düşünməyən yatırımcılar açısından da artıq bir iyi bir noktaya getirəcək. Onlar da tercih etməsinə səbəb olacaq. Və artıq çoğalan bir orta Asiyada nüfus var. Tüketim oranlarının yükseldiği gözükmekte. Yani geçmiş rakamlarından 2-3 katına çıktı bunlar. Ve bugün gittikçe artmaya başlayacak. Yani yatırımcılar tarafından bu bölge yatırım üstüne çevrilebilir. Bunun yanında en basitinden Zengezur Koridoru'nun açılması çok mühim, önemli bir şeydir. Zengezur Koridoru açıldıktan sonra bu bölgeye daha fazla ürün kamının gelmesi beklenecek şeydir. Bir sözlə, yaxın gələcəkdə Azərbaycana daha çox türk malı gətiriləcək. Ümid edək ki, yeni qəbul olunan sənədin qiymətlərə real təsiri də hiss olunacaq. İndi isə Uzaq Asiyaya səyahət edək. Bələdçimiz səyyah Ahu Kamranlıdır. Dünyanın müxtəlif yerlərini gəzir, yeni məkanlar kəşf edir, adət-ənələr öyrənir. Bizim adətləri də onlar öyrədir. İstəyir ki, xaricilər də Azərbaycanın gözəl yerlərini kəşf etsin, tarixini öyrənsin. Ahu həm də hənd-pənd ifaçısıdır. İnsanların qəlbinə həm də musiqi ilə yol tapır. Gəlin, əlində musiqi aləti ilə dünyanı kəşf etməyə çıxan bu maraqlı xanımı birlikdə tanıyaq. Musiqi alətini götürüb yola düşür. Səfər əsnasında bir çox yeni insanla tanış olur. Fərqli dünyaların qapılarını açır. Həm də xarici səyahətçilərə ölkəmizi tanıdır. Və getdiyim hər ailədə ya da tanış olduğum xarici dostlarıma öz çayımızın dadını daddırmaq istəyirəm və çox vaxtda xoşlarına gəlir. Çox istəyərdim ki, yanımda başqa yeməklərimizi, başqa təamlarımızdan da gəzdirim, amma təəssüf ki, çantam onsuz da ağırdı, çox ağır bir şey gəzdirə bilmirəm. 40 dərəcə istidə xarici dostlarıma çay dəmləmişəm. Çaya nə ataq, qəşək olsun. Nəş olsun. Daha çox ölkəmizin tarixini, ölkəmizin gözəl yerlərini, ənənələrini tanıtmağa və təqdim eləməyə çalışıram. Çünki səyyahlara, səyahətçilərə daha çox bunlar maraqlıdır. Və məndən sonra hər biri açırlar, xəritədə baxırlar. Bir çoxu Azərbaycanın harada olduğunu təəssüf ki, bilmirlər. Onlara kəşf elətdirirəm ölkəni, dərin məlumatlar verirəm və onlarda bu ölkəyə getmək üçün daxillərində bir həvəs yaradıram. Odlar yurdunun qızıyam mən deyirəm, odlar yurdundan gəlmişəm. Odlar yurdunu görmək istəyərsən, oraları kəşf eləmək istəyərsən, çoxuna da maraqlı gəlir. Azərbaycanın hər görüşəsini gəzən Ahu Kamranlı hələ ki 4 xarici ölkəyə səyahət edib. Bu yolda onu ruhlandıran, güc verən, musiqi aləti olan hənd-pənd və düzəltdiyi bilərziklərdir. Pulun arxasınca qaçmıram. Nə vaxt ehtiyacım olur? Otururam bir yerdə, ifa edirəm, qazanıram və o məni neçə gün idarə edir, o qədər davam edir. Ya da bəzi yerlərdə bilərzik satıram. Ya da bir çox hallarda meditasiya təlimləri verirəm onlayn. Dükkanı qurmuşam, mağazanı. İndi burada hənd-pənd ifa edəcəm. Görüm, hansı işə yarayır.
həyat mənə pul verib alacağım şeylər yox. Onsuz qura biləcəyim səmimiyyətlər. Pulsuz bu okeandan nə ala bilərəm? Oturub bu okeanı seyr eləyərək, heç bir pul xərcləməyərək, sadəcə buradayım, bunun sahilində oturub bundan bir çox şey ala bilərəm. Burada üzərək bir çox şey öyrənə bilərəm. Sadəcə məsələ pulla bağlı deyil. Tək səyahət etməyin təhlükəli məqamlarına gəldikdə isə yenə də təbii ki, garanti deyil. Hər an hər şey ola bilər, amma nisbətən hansı insanın sənə hansı niyyətdən yaxınlaşdığın ya da getmək istədiyin növbətə bir yerə həqiqətən də o yer səni çəkirmi? Məsələn, hal-hazırda mən hiss edirəm ki, Nepal məni çağırır. Nepaldan mənə bir enerji gəlir, çəkir. Ora getmək istəyirəm. Amma bu, necə deyim, İndoneziya ilə bağlı o qədər də güclü deyil. Hisslərimlə daha çox hərəkət edirəm. Sizə isə dəvətiniz üçün çox təşəkkür edirəm. Həqiqətən də dəyər verildiyini hiss eləmək və arxamda böyük bir ölkəmin, insanların olduğunu hiss eləmək, onların tez-tez mənə mesaj yazmağını görmək, varlıqlarını, dəstəklərini hiss eləmək çox böyük bir şeydir mənim üçün. Ta buralardan, yüz minlərlə kilometr uzaqlardan bunu hiss eləmək, görməsəm belə bunu duymaq mənə həqiqətən də cəsarət verir, ilhamlandırır, davam eləməyə sövq eləyir. Mübarizən nə qədər çətindirsə, zəfərin bir o qədər şərəflidir. Mübarizədən hər zaman qalib çıxmaq diləyilə bugünlük məndən bu qədər. Nigar Sabirqızı ilə İTV Xəbər yekuna baxdınız. Gələn bazar saat 20-də görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın, salamat qalın.